Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərinə ateşler, zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxıb. Qoşunlarımızın keçirdiyi hərbi əməliyyat nəticəsində Murov zirvəsi azad olunur. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Xalqımızın, dövlətimizin ən parlaq səhifəsini yazırıq, birlikdə yazırıq. Həmrəylik göstərərək, qarşılıqlı dəstək göstərərək, birlik göstərərək bu şanlı tarixi biz bugün yazırıq. Biz öz torpağımızda vuruşuruq, öz torpaqlarımızı azad edirik. Bizim qabağımızda Ermənistan acizdir. Bizim qabağımızda Ermənistan diz çökür. Bu qələbə əbədi Azərbaycan tarixində qalacaq. Şanlı qələbə. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.